Gəncədə Mercedes markalı minik avtomobili sürücüsünün idarə etməni itirməsi nəticəsində avtomobil hasara, daha sonra isə hasarın arxasındakı traktora çırpılıb. Hadisə şəhərin Atabəylər prospektində qeyd alınıb. Qəza zamanı sürücü ağır xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Sürücü kimi traktorun sahibi qoşquda təmir işləri aparan Ərəstün Səmədov da xəsarət alıb, o da xəstəxanaya aparılıb. Hadisə yerinə dövlət yol polisi əməkdaşları cəlb olunublar, fakt araşdırılır.